Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. ABŞ-ın Politico qəzetində Rusiya Prezidenti Vladimir Putinin səhhəti ilə bağlı söz-söhbətlər ətrafında məqalə dərc edilib. Vladimir Putinə nə olub? Başlıqlı məqalənin müəllifi Viktor Cekdi. Novatora saytı məqaləni ingiliscədən çevirib oxucuların diqqətinə çatdırır. Siyasi aləmdə rəsmi təkzib çıxmayınca heç vaxt heç nəyə inanmayın. Söhbət Rusiya Prezidenti Vladimir Putinin səhhətindən gedəndə yəqin ki, siz bilmirsiniz nəyə inanasınız. Çünki çaşqınlıq doğuran o qədər məlumat dolaşır ki, hazırda üzgözü qəribə şəkildə şişkin görünən 69 yaşlı Putin barədə yayılan şayələr bu yaxınlarda Xarici İşlər Naziri Sergey Lavrovu Prezidentin xəstə olması haqda deyilənləri təkzib etmək məcburiyyətində qoydu. Bilirsiniz ki, Prezident Putin hər gün ictimaiyyət qarşısına çıxır. Onu efirlərdə görə çıxışlarını izləyə və dinləyə bilərsiniz. Düşünmürəm ki, ağlı başında olan kəs Rusiya prezidentində hansısa xəstəliyin əlamətini hiss etdiyini desin. Ağlı başında olub-olmamasından asılı olmayaraq, aylardır media Rusiya liderinin sağlamlıq vəziyyəti haqda mülahizələr irəli sürür, onun zahirən şikinləşməsindən tutmuş, Parkinson və xərçəng xəstəliyinə tutulması barədə söz-söhbətlərəcən bir çox versiyaları şərh edir. Putinin son qəbullardan birində masadan bərk-bərk yapışdığını, əsəbi jestlərini və 9 may paradında axsadığını əks etdirən video görüntülər bəzi həkimlərin onun səhhəti barədə iddialarını daha da gücləndirmiş oldu. Bunacan həkimlər əsasən bu fikirdə idilər ki, deyilənlərin heç biri Putinin xəstə olduğunu təsdiqləyəcək dərəcədə inandırıcı deyil. Təsdiq üçün hər tərəfli müayinənin nəticələri ortalıqda olmalıdır. Kəşfiyyat mütəxəssisləri də bu fikirlə razılaşırdılar. Düzünə qalanda ortaya çıxan söz-söhbətlər özünün güclü kişi obrazı ilə öyünən bir lideri narahat etməlidir, etməyə bilməz. Putin uzun müddətdə özünü əsli güclü adam qiyafəsində təqdim etməyə çalışır. O, Sibirdə yarıçılpaq at çapır, Moskvada Kalaşnikov avtomat silahından atəş açır, Sankt-Peterburqda Belarus lideri Aleksandr Lukaşenko ilə hokey oynayır necə deyərlər. Özünü Superman kimi tanıtmaq üçün əldən ayaqdan gedir. Tərs kimi o biri yandan da mediada Putinin səhhətinin pis olduğu barədə xəbərlər dolaşır, Kreml isə bu informasiyaların kökünü kəsmək uğrunda mübarizə aparır. Putinin səhhətinin şübhə altına alındığı və hökumətin bunu necə təkzib etməyə çalışdığı əsas məqamlara qısaca nəzər yetirək. İdmanla məşğul olarkən yıxılmalar hadisələr. Putin özünü idman həvəskarı kimi göstərməyi sevir, ancaq bu məsələdə Rusiya liderinin işləri heç də həmişə yağ kimi getmir. Hələ 2012-ci ilin sentyabrında Rusiyanın Vedomosti qəzeti Putinin deltaplanerlə uçarkən xəsarət aldığını və bu zədədən onun belində problem yaratdığını yazmışdı. Yüksək səviyyəli xarici səfərini təxirə salan və korsetlə gəzdiyi iddia olunan Putinin bel əməliyyatına hazırlaşdığı da bildirilmişdi. Putin zədələrin bir çoxunu yüngül keçirir. 2017-ci ildə hokey oyunu zamanı o qəfildən kürəyi üstə yıxılıb. 2019-cu ildə yenə hokey meydançasında o qələbə dövrəsi vurarkən üz üstə yerə dəyib. Amma bunların heç birində ciddi xəsarət almayıb. Kremlin cavabı. 2012-ci ildə deltaplaner qəzası ilə bağlı xəbərlər yayılanda Kremlin sözcüsü Dmitri Peskov Reuters agentliyinə Putinin belində problem yaranmadığını demişdi. O, prezidentin yalnız idman zədəsi aldığını söyləmişdi. Sonradan Putinin müttəfiqi Lukaşenko Rusiya